Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi bu gecə Ramazan ayının ilk qədir gecəsidir. Oxu24.com Qafqaz Info'ya istinadən Məşədi Dadaş Məscidində ilk qədir gecəsi ilə bağlı fotolar təqdim edir. Bildirək ki, bu dəfə məsciddə Kərbəlayı Elmir Vəliyev duaları oxuyub, baş üzərinə müqəddəs kitabı qaldırıb. Qeyd edək ki, təşkil olunan ibadətdə məscidin mərhum imam cəmaatı Hacı Şahin Həsənli də yad olunub. Bu məsciddə keçirilən Hacı Şahin Həsənlinin vəfatından sonraki ilk qədir gecəsidir. Allah Hacıya rəhmət eləsin.